Yağışlı bir Bakı günündən hər kəsə salamlar. Sabahev tərəfdəyəm. Əflatunu gözləyirəm. Əflatun burada çalışır. İndi o gəlməlidir. Bu günləri biz Əflatun bəylə gedəcəyik, ERSİ sürəcəyik. ERSİ, yəni mənim kanalımı daim izləyənlər varsa ERSİ-nin nə olduğunu çox yaxşı başa düşür, anlayır. Bilməyənlər üçün də göstərə bilərəm bunu. Yəni problemli bir şey deyil. Bu aşağıda gördüyünüz bilmirəm normal görürsüz ya yox. Baxın bax. Təzə kamerayla çəkirəm, ona görə hələ də öyrəşmədiyim üçün tam biraz yəni problemlər ola bilər. İndidən üzr istəyirəm hamınızdan. Gəlməyə çalışır. Gəlir. Uşaq düzəlməyəcək. Ama hiç soğan deyil o. Otur. Mikrofon nətərdi. Heç ölüb utanmıyor. Xeyir olsun, xeyir olsun. Bax, bax, bax. Niyə belə olur? Ona yaxşı. Gedirik Əflatundan, hara gedirik Əflatundan? Nə bilim, özüm də bilmirəm. Gedək bir dənə yer tapaq, əsas bizə lazım ki, quraqlıq, yəni quru bir yer olsun ki, maşınlar orada rahat. Maşını gətiribsən sən? Hə. Hə, maşınlar rahat orada sürə bilək. Nəysə, getdik. Ehtiyatda ol, vurma qapını. Çəksən, çəksən. Çəkir, şığın bol elə, şığın bol elə. Çünki vlog, vlog başqadır oldu. Bəli, hal-hazırda biz... Yo, bura döl, welcome yazılıb. Hal-hazırda biz Velo kafedəyik, bilməm açıqdır, bağlıdır indi. Mən oldu öyle, avtodur. Mano elə eləyirsən, hə? Yəni, mano elə. Bu deyəlim mi? Bağlıymış ki. Vırtdaşsa! Açıqdır, Dima oradadır. Dima is here. Dima is here. Suçkada 24 saat işləyirlər. Suçkada 24 saat işləyirlər. Al, böyle bu. Hoş geldin, hoş geldin. Gel, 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 bu gel, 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 Hal-hazırda Velo kafedəyik. Velo kafe bir velospetçi kafesidir. Yəni velospetçilərin yığıldığı bir kafedir. Burada həm də velospeti olmayanlar da bura gəlməlidir. Niyə? Səbəb odur ki, burada velospet icarəsi də mümkündür. Gördüyünüz yəni 5 neçə velospetimiz var? 20 dənə yaxın velospetimiz var. Yəni əsas yəni burada olur da 5 dənə qoyurlar burada. Gördüyünüz kimi 4-ü artıq yoxdur. Yəni Hədəli. Olurlanır. Dördü atıl. Yəni, dördünü icarəyə götürüblər, onu demək istəyirəm. Burada pivəmiz var, NZS pivəsi var. Çox dadlı pivədir. Çox dadlı pivədir, çox dadlı və tutan pivədir. Yəni, test eləmişik, sınamışıq. Leş olmuşuq. Avtobusda yatırıb. Bu gördüyünüz işarə Targovdan uğurlanmayıb. Ona oxşar bir şey. Ona oxşar bir şey, amma Targovdan uğurlanmayıb. Dediyim odur. 1 dollar var burada. Yəni 2-3 ilə yəni Dima bunu manata çevirir, təzə obyekt açacaq. Burada xüsusi Dima üçün göndərilmiş Red Bull'lar. Red Bull'lar var. Dima'nın özünü də sən sadəcə Dima kim? Dima kimdir? Belə, hamınızı Velo kafedə gözləyirik. Əflatun da bütün günü burada olur. Bütün günü yox. Hədir, şişə da. Bu gözlərim onu. Siz bunu aça bilsəz. Aha. Bunun içində deməli kağızlar var. Kağızlar. Kağızın içində. Aha. Kağızın içində çəksən. Yəni bir yeməklərin, içkilərin adını yazılır. Aha. Sonra açıb bilirsiniz, onu çarxsınız. İki dəfə üstə iki dənə kağız çağırırsınız. Və onun içində nə yazılıbsa, onu size pulsuz verirəm. Fox'u tut, başlayın. Açıldı. Açıldı qaqam. Bu nətər açılır bu? Aha. Aça bilərsən həri. Şurada rezonu yarışa gedir. Burada iki dənə kağız çıxardım. Əfi, birin mən çıxardıram. Birin sən çıxart. Necə çıxardacaqsan sən? Açıldısa çıxart. Çoxdandır lazım idi.
Kartoş kafayı pulsuz olur. Hoppa! Deliyim benim! İkinci. Sen zaten normal şey çıxart. Elif'in görmeli neyi var? Sen 3 sıfır çalışırsınız 20% indirim. Opsi senin elin ayarında. Opsi yok senin. Çok da şeyler bunda gelir. Hayda. Etsin olmaz. Hiç bir şey var da etsin olmaz. Ulan. Görüyor musun? Gözle. Bak manuel öğren. Öğrendim. Manuel öğren orada. Yaxşı yaxşı. Bu da mənim maşınımdır. Kaç gün kopardım. Kopsa. Kaç gün. Haradaydı buradan? Ha. Kamerada oxumdur onsuz. 7.95. Ah ki. 4.6. Balans olmalı sen. Patrayım. Verersen ediyorum o zaman. Evet. Problem yok. Niye kopup ki bunlar görüyorsun? İşte gidiyorum bir şey demeden. Eflatun gəlib elə mənə girdiyi üçün yer yaxşı deyil ama yer yaxşı deyil. Ona görə də kuzovsuz sürəcəm. Çünki kuzov birləşənləri qırıldı artıq. Ona görə boş sürməli olacağım. Eflatun işlərdən. Neçə ildir bu peşə ilə məşğulsuz? 8 ildir. Özümün 7 yaşım var. Elektrikin qabağındayıq və elektrikin qabağında ilk ersi sürən insan olaraq tarixə düşürük. Tək məni, ürək. Bundan qaba sürmüşsün. O da mən idim. Bir 5 dəqiqə bundan əvvəl Aflatın məndən maşını istədi ki, ver maşınımı sürüm, görüm necə gedir, nə bilim nə. Mən də verdim, ürəyi yanan insanam. Və nəticə göz qabağındadır. Bu təkər mənim maşınımın qabaq sol hissəsinin təkəri idi bir 10 dəqiqə əvvəl. Göz dəydi sadəcə maşına. Bəli, maşının bütün sözün əsl mənasında içinə fox qoydun. Yani burada maşının bütün maşının daxil detallarını size gösterebilirim. Diferensialdır bu hissedə. Daha sonra qollarıdır, ne bileyim. İndi maşından daha yaxşı anlayanlar indi sərt tutacaq məndən videoda. Ona görə çox da şey eləmirəm. Neyse, maşın yani gördüyünüz qabağı yoxdur. Yoxdur yani. Qabaq deyilən bir şey yoxdur maşında. Bu da əlavə artıq parçalardır, zavoda artıq qoyub içində. Qoyub ki, yani da işte birden zapas olarak istifadə edersiniz. Dəqiqdir ki, bizim bu bugünkü videomuz sona çatır. Çünki artıq maşınımız yoxdur sürmək. Əflatın maşını it kimi də olsa işləyir. İşləyir, yəni ona bir şey deyil. İt kimi... Gözlə gəlmişdirəm. Gözlə... Acıq verir hal-hazırda mənə. Düzəlmədi də bu şey. Videomu izlədiyiniz üçün çox sağ olun. Əgər video xoşunuza gəldisiniz, əmin olmasa bəyənməyi və kanalıma hələ də abunə olmayıbsınızsa, abunə olmağı unutmayın. Sağ olun.